Azərbaycan şəxsiyyətinə salam. 1993-cü ildə olduğu kimi bu günü də ağır xəbərlə başladıq. Bugün səhər saat 11 radələrində işğaldan azad olunmuş ərazilərdə, Kəlbəcərdə, Suzlu kəndi istiqamətində həmkarlarım da daxil olmaqla bir avtomobilimiz düşmənin bastırdığı minaya düşdü. Nəticədə həmkarlarım Siraj Abuşov Astavənin əməkdaşı və Azərtajın əməkdaşı Məhərrəm İbrahimov, eləcə də rayon icra başçısının Suzlu kəndi üzrə nümayəndəsi Arif Əliyev hadisə yerində həlak olublar. Daha 4 nəfər yaralanıb. Vəziyyət heç də ürək açan deyil. Ən yumuşaq halda deyirəm bunu. Ən ağır halda isə düşmənə qarşı olan nifrət daha da artır. Və burada bir daha başa düşürük ki, düşmən elə düşməndir. Onun hansısa bir sözünə, baxışına, gözünə, hansısa bir məqamlarına qətiyyən inanmaq lazım deyil. Çünki bu mina müharibəsi çox davam edə bilər. Allah rəhmət eləsin. 1993-cü ildə də bu günü ağır və çətin bir xəbərlə açmışdıq. Düzdür, həmin dövrdə internet yox idi və xəbər yalnız və yalnız telefon və yaxud da ki, kimdənsə gəlib Bakıya çata bilərdi və 1993-cü ilin bu günündə belə bir xəbər Azərbaycanda ildırım sürəti ilə bürüdü. Gəncədə çox qorxulu hadisə baş verib. Hələ o vaxtı qiyam sözü bizim üçün qeyri-adi səslənirdi. Amma konkret başa düşürdük ki, Gəncədə baş verən hadisələr bundan sonra bizim üçün çox ağır nəticələnə bilər. Gəncə hadisələri barəsində danışmaq niyyətim var. Elə ona görə də məhz həmin dövrün canlı şahidi və ümumiyyətlə o hadisələrin hamısının şahidi olan bir şəxs bizə bu barədə tam ətraflı məlumat verə bilər. Söhbət millət vəkili Fəzal Amalına gəlir. Fəzal bəy, hər vaxtınız xeyir. Salam, xoş gəlmisiniz. 1993-cü il, 4 iyun. Mənim indiyə kimi yadımda da artıq məhz 93-cü ilin iyunun 4-də bu saatlarda mən də girov idim. Və vəziyyət elə gətirmiş, herhalde mənə də saxlamışdılar Gəncə şəhərində. Və ona görə də ümumilikdə mən nəyin baş verdiyini anlamırdım. Amma hər halda bütün hadisələr sizin gözünüzün qabağında baş verirdi. Bundan başlayaq. Təbii ki, siz verişə başlamışdan əvvəl bugün baş vermiş olan faciə haqqında fikirlərinizi bölüşdünüz. Mən də sizinlə tam elə şərikəm. Ola rəhmət eləsin və bu bir daha erməni vəhşiliyini nümayiş etdirir və məni həm də xüsus olaraq qəzəbləndirən erməni vəhşiliyinə bugün də dayan, dur deyən beynəlxalq təşkilatlar susur. ATƏT-in Minsk qrupunun həmsədirləri bununla bağlı konkret addımlar atmır. Fransa kimi faşist Ermənistanın yanında duran və faşist düşüncələri özündə daşıyan Macron məhz günahsız insanların bu cür faciəli şəkildə hələk olmasına öz münasibətini bildirmir. Bu bizi xeyli dərəcədə tək təəssüfləndirmir, həm də qəzəbləndirir və bir daha bizi ciddi şəkildə səfərbərliyə alır ki, biz düşmənə qarşı bundan sonra da daha amansız və barışmaz olmalıyıq. Bəli, söylədiyiniz kimi 1993-cü ilin 4 iyun qiyamı əslində həmin dövrdə baş vermiş olan hadisələrin və proseslərin məntiqi nəticəsi idi. 4 iyun qiyamı ərəfəsində Azərbaycan idarə olunmaz, acınacaqlı bir durumdaydı. Ölkə idarə edilmirdi, hərc-mərclik, anarxiya. Eyni zamanda iqtisadi, sosial, siyasi və hərbi böhran bütün ölkənin dərinliklərinə qədər işləmişdi. Və ölkə iqtidarı bir neçə qrupaya bölünmüşdü. Bir tərəfdən klassik cəhpəsilər Alpəzici Bəyin tərəfində idi. Başqa bir tərəfdən İsa Qəmbər özünü Müsavat Partiyasını yaratmışdı. Hərəkətdə olan çox sayılı insanları öz tərəfinə cəlb etmişdi. Üçüncü bir tərəfdən isə vaxtilə komsomol olan Əli Kərimli indi yurd adı altında özünün tərəfdarlarını ayrı-ayrı vəzifələrə yerləşdirirdi və beləliklə hakimiyyət idarə edilmirdi və parçalanmış bir durumdaydı. Ölkədə insanlar böyük və dərin peşmançılıq içərisində idilər və xüsus olaraq qeyd edilməlidir ki, Salyandan başlayaraq Astaraya qədər Talış Muğan Respublikası deyilən bir Əlişan Hümmətov tərəfindən yaradılan bir böyük bir bölgə
idarəsizlikdən tamirə çıxmışdı, ora nəzarət edilmirdi. Ora girib gələnlər xüsusi postlarda yoxlanılırdı. Şimalda Sadval tüyan edirdi. Əslində, xırda bir element, qığılcım lazım idi ki, orada da deməli, separatizm geniş müqyas alsın. Cənub belə, şimal elə, Bakıda baş olaq, beyin olaq düşünə bilmirdi, idarə edə bilmirdi ölkəni. Bundan istifadə edən Kreml özünün Azərbaycandakı əlaqələrin vasitəsilə qiyam edərək axıcı müsavat kütlüyünü hakimiyyətdən devirib özünün inanılmış adamını hakimiyyətə gətirməkdir. Bunun üçün artıq apreldə Kəlbəcərin işğalı, ondan sonra Ağdərənin əldən verilməsi və cəbhədə dalbadal baş vermiş olan uğursuzluqlar və bu proseslərdə Rusiyanın xüsusi xidmət orqanlarının və xüsusi təyinatlarının ermənilərin yanında olaraq döyüş cəbhəsində fəal iştirak etməsi əlavə düşkünlük cəmiyyətdə yaratmışdı. Əlavə gərginlik yaratmışdı və təbii ki, bundan istifadə edən, dediyim kimi, Rusiya xüsusi xidmət orqanları illərdən bəri, aylardan bəri ələ aldığı, himayə etdiyi Süleyman Hüseynovu hərəkətə gətirdi. Və Süleyman Hüseynov müəyyən dərəcədə incidilmişdi, çünki ondan qabaq o yol verdiyi hərəkətlərə görə hakimiyyət tərəfindən sıxışdırılırdı, onun bəzi imtiyazları əlindən alınmışdı. Lakin bu da sakit durmurdu. O, deməli, Seyfəl deyilən yerdə özünün böyük bir ordusunu yaratmağa başlamışdı. Gəncədə tərəfdarlarını ətrafinə yığmışdı. Və Azərbaycan xalq cəbhəsindən narazı olan qüvvələri ətrafına cəmləşdirmişdi və beləklə artıq yeni bir güc mərkəzi kimi özünü təqdim etməkdə idi. Və Şerbakın yaxın dostu olan Süleyman Hüseynovun əlində kifayət qədərdə silahlar da var idi və onun ən yaxın silahdaşlarında biri Rəhim Qaziyev idi. Və Rəhim Qaziyev həmin dövrdə Müdafiə Naziri vəzifəsindən çıxarılmışdı. O da hakimiyyətdən inci idi və eyni zamanda onun özü də Şerbakla və Rusiyanın xüsusi xidmət orqanları ilə çox ciddi və yaxın təmaslaydı. Həmin dövrdəki Rusiyanın Müdafiə Nazirliyinin demək olar ki, əl işarəsi ilə durub oturan bir insan idi. Bunlar birləşirlər və iyun ayının 4-də Gəncədə qiyam qaldırıldı və bu qiyamın da qaldırılmasında həmin dövrdə hakimiyyət bir zəmin yaratdı, bir əsas verdi, bir vəsilə yaratdı. İstədilər ki, Süleyman Hüseynovu 709-da oturan orada mühafizə olunan Süleyman Hüseynovu həbs etmək istəyəndə Prezident Qvardiyasının 30-dan yuxarı heç bir günahsız övladlarımız orada qətlə getirildi. Əslində, bundan sonra artıq Süleyman Hüseynov hərəkətə keçdi. Və çox qısa zaman kəsində Süleyman Hüseynov həm Gəncədə hakimiyyət ələ keçirdi, orada özünün yaxın adamlarını qoydu, Gəncə ətrafında bütün icra başçıları dəyişdirərək Süleyman Hüseynova yaxın adamlar tərəfindən vəzifəyə təyin edildi və ayın artıq 9-una qədər Süleyman Hüseynov Navaya qədər gəlib çatmışdı. Hacı Qabulu Navaya qədər gəlib çatmışdı və oradan artıq bəyanatlarda verirdi ki, deməli, əvvəl bəyanatlar verirdi ki, deməli, İsa Qəmbərin istifasını, tələbələrin təqvətlərinin artırılması, nə bilim, əmək haqqının çoxalması və s. bu ki, mümkün olmayan tələb ilə sürürdüsə, artıq Nəvayidə eyni zamanda Əlfəz Elçi bəyin istifa məsələsini qoymağa başladı. Bakıya yaxınlaşdırdı, tələblər də artırdı. Mən çox yaxşı xatirimdədir. Və belə bir vaxtda əslində ölkə nə edəcəyini, hakimiyyət nə ilə və hansı formada vəziyyətdən çıxacağını həm bilmirdi, həm də buna imkanı və gücü də yox idi. Təcrübə də yox idi. Təcrübə də yox idi, təbii. Səriştəsizlik həm də kifayət qədər ölkəni idarə etmək qabiliyyəti, bacarığı
dərindən düşürmək, təhlil edib düzün nəticəyə çıxarmaq kimi bir strateji xətt yox idi. Və belə bir vəziyyətdə artıq təbii ki, ölkə də qaynayırdı. Mən xatirimə gəlir ki, mən deməli o zaman Əmək və Əhalinin Sosial Müdafiə Nazirinin müavini idim. İyun ayının 6-sında bizim hökumət evində Bezən Fərzəliyevlə otaqlarımız yanaşıydı. O mən otağıma gəldi, kabinetimə gəldi və dedi necə eləyə? Mən dedim ki, götürək hökumət telefonundan Əlfəz Elçibəyə zəng vuraq və elə orada deyək ki, vəziyyətdən çıxış yolu üçün Heydər Əliyevi çağırmaq lazımdır Bakıya. Mən də Bezən Fərzəliyevdə bu həqiqət deyilməlidir. Bu olduğu kimi mən deyirəm. İkimiz də Əlfəz Elçibəylə danışdıq və ona dedik ki, xahiş etdi ki, Heydər Əliyevi Naxçıvandan Bakıya dəvət etsin. Bu olub iyun ayının 6-sında. Biz bilirdik ki, məsələn, mən dəqiq bilirdim ki, niyyət Ayaz Mütəllibovu hakimiyyətə gətirməkdir. Rusiyanın niyyəti buydu və deməli, Ayaz Mütəllibovu Bakıya gətirəcək təyyarə də hava limanında Ayaz Mütəllibovu gözləyirdi. Ona görə də Sürət Hüseynov Bakıya gələrək hakimiyyəti bütövdə ələ keçirib, Ayaz Mütəllibovu qarşılayıb, onu prezident kreslosunda oturtmalı idi. Ancaq xalqın iradəsi ortadaydı, xalq qaynayırdı, meydanlardaydı, küçələrdəydi. Hər kəs və hamı Heydər Əliyevi Bakıya dəvət etməyi iləri sürürdü, tələb edirdi hakimiyyətdə. Və o zaman hakimiyyətdə milli qüvvələr də Azərbaycan dövlətçiliyinə sadiq olan təmənnasız insanlar da təbii ki, Heydər Əliyevin Bakıya gəlişini bir mənalı şəkildə qarşıya qoydu və o müzakirələrdə deməli, əvvəldən axıra qədər bütün Ali Sovetin deməli, binasının içərisində bütün o müzakirələrdə mən iştirak edirdim. Orada Rəhim Qaziyevin Hoqqadan çıxdığını deməli, İskəndər Həmidov da istifa vermişdi. Onlarla belə müxtəlif hərəkət etdiyini, ondan sonra Milli İqtisad Partiyasının funksiyonerləri ilə onların birgə davranışlarını, hərəkətlərini bir Mən təbii ki, izləyirdim. Burada hər bir kəsin özünə məxsus maraqları var idi və bu maraqlar faktik olaraq Azərbaycanı fəlakətə və faciəyə doğru sürətlə aparırdı. Ona görə də Əlfəz Elçibəy doğru və düzgün addım atdı. Xalqın iradəsinə sökünərək, ondan çəkinərək Heydər Əliyevi Naxçıvandan Bakıya dəvət etdi. Biz Yəni, mən ikinci dəfə yadıma gəlir ki, deməli, iyun ayının 7-sindən 8-inə keçən gecə saat ardasa 12-1 arasında. O zaman Maliyyə Naziri İşgən Salih Məmmədovla bərabər girdik Əlfəz Elçibəyin yanına, Ali Sovetdə. O da İsa Qəmbərin otağındaydı, kabinetindəydi. Bizi dedik, görüşmək istəyirik, qəbul elədi. Dedim, Nəcəb, mən başladım, vəziyyəti təbii ki, kritik olduğunu bir daha ona diqqətinə çatdırdım və vəziyyətdən çıxış yolunu ancaq dedim ki, altısında söylədiyim kimi Heydər Əliyevin Naxçıvandan Bakıya gəlməsi qutara bilər. Bu, dövlətçiliyin xilası buradadır. İnsafən, ədalət naminə mən dediklərimi Salih Məmmədov da təsdiq etdi, təkrarladı. O da dedi, bununla bağlı fikirləşirəm, ayın 8-də, yəni sabah üçün ora təyyarə göndərməliyim. Bəlkə də təyyarəni göndərmişdə, biz elə edirdik. Və iyun ayının 9-da elə edib gəldi Bakıya. Bakıda aeroportda onu təntənəli şəkildə xalqımız tərəfindən qarşılandı və gəldi Bakıya və iyun ayının 13-də xatırlayıram, Ali Sovetin yığıncağında, yəni o zaman deməli, məhdud sayda o deputatların bircə yığıncağında İsa Qəmbər tutduğu vəzifədən istifa verdi. Və Əlfəz Elçibəy Heydər Əliyevin namizədini ləli sürdü. Heydər Əliyev, ulu öndərimiz rəhmətlik, imtina elədi. Dedi ki, mən Gəncəyə getməmiş, oradakı vəziyyəti özüm üçün aydınlaşdırmamış, sizin bu təklifinizi qəbul edə bilmərəm.
Ona göre de o təlif etdi, jurnalistlere davet etdi, getdi Gəncəyə, Gəncədəki vəziyyəti öyrəndi. Orada təbii ki, Sürət Hüseynovla ola bilsin ki, öz aralarından hansısa bir danışıqlar getdi və nəhayət iyun ayının 15-də deməli Milli Məclis Heydər Əliyevi Ali Sovetin sədri seçildi və hər birimiz, xalqımız da rahat nəfəs aldı. Biz əmin idik ki, Heydər Əliyevin nəhəngliyi, onun böyük təcrübəsi, siyasi və dövlətçilik təcrübəsi, müdürüşlüyü, müstəsna ağlı və ən çətin vəziyyətlərdən çıxış yolunu tapmaq qabiliyyəti ölkəni o vəziyyətdən qutaracaq. Şəxsən mən çox rahat oldum. Və düşünürəm ki, Azərbaycan xalqının hər biri də, mütləq əksəriyyəti də, dövlətə, istiqlala bağlı olan hər kəs də deməli, bu rahat nəfəsi aldı. Və beləliklə, Heydər Əliyevin hakimiyyətə gəlişi ilə Moskvanın qarşıya qoyduğu vəzifə yerinə yetirilmədi. Heydər Əliyev çox böyük müdürlük göstərib ciddi bir taktik adım attı. İyun ayının 30-da Sürət Hüseynov baş nazir. Əslində Sürət Hüseynov baş nazir etməklə Heydər Əliyev onun boğazına onu boğan siyasi mühitdən əbədi uzaqlaşdıran bir kəndiri sala bildi. Və beləliklə Sürət Hüseynov faktik olaraq ulu öndərimizin bu qiyamçı qurmuş olduğu və milli dövlətçiliyimizə xidmət edən tələsinin içərisinə düşdü. Və ondan da sonra Sürət Hüseynov sakit dayanmadı. Mən çox yaxşı xatırlayıram ki, Sürət Hüseynovun o zaman Heydər Əliyevin çox ciddi şəkildə aparmış olduğu neft strategiyasına böyük əngəl törətməyə çalışırdı. O Moskvanın tapşırığı idi. Özünün himayəsində olan ayrı-ayrı qəzetlərin vasitəsilə o cümlədən sosial demokratlar da, onların da qəzeti də ona yaxın idi və ona xidmət edirdilər. Neft kontraktlarının bağlanmasının əleyhinə təbliğat aparırlar. Və yenə də xatırlatmaq istəyirəm ki, 1994-cü ilin aprel ayında mən İstiqlal deməli, Milli İstiqlal Partiyasının orqanı var idi. Səhv etməsə İstiqlal qazeti idi. Millət idi yoxsa? Millət qazeti. Millət qazeti. Millət qazetinə mən müsahibə verdim və orada Sürət Hüseynovun baş nazir kimi istifaya getməsinin zərurluyunu açıq tekstindən bildirdim. Mən bununla əlaqədar Sürət Hüseynovun köməkçisi vardı. Şamil tərəfindən çağrıldım ora, mənə göstərildi, dedim bəli mən. Ondan sonra bizim aramızda ciddi mübahisələr başlandı və mən dövlətçilik xatirinə 1994-cü avqustunda istifa verdim. Oktyabr ayının 4-də, 93-cü ildə Sürət Hüseynov Moskva tərəfindən yerinə yetirilməsini qarşıya qoyduğu həmin qiyamı bir daha tək etmək istədi ki, Heydər Əliyevi devirsin. 1994-cü oktyabr ayının 4-də. Oktyabr ayının 5-də azadlıq meydanında Heydər Əliyev onu xalqın yumruqları və tələbə əsasında istifaya və həbsxanaya göndərdi. Və beləliklə Heydər Əliyevin hakimiyyətə gəlməsi ilə Azərbaycanın milli istiqlalı və Azərbaycan dövlətçiliyi xilas oldu. Və ondan sonra dövlət quruculuğu başladı və bugünkü nailiyyətlərimizə görə biz ulu öndərimizin ruhu qarşısında hər zaman baş əyirik. Ona bütün millətimiz yaşadığı zaman kəsində hər zaman borçludur ki, bizim dövlətçiliyimizi, milli dövlətçiliyimizi xilas etdi və de jure var idi. Eyni zamanda de facto biz müstəqil dövlət oldu və bugün ölkə prezidenti bu fundamenta, bu təmələ çökənərək Azərbaycan dünyanın ən müstəqil siyasət yeridən dövlətlərindən birinə çevirdi. Bunun da konkret nəticələri 44 günlük müharibədə özündən ifadəsini tapdı. Mən minnətdaram sizə. Mən hər dəfə, hər il faktiki olaraq bu barədə danışırıq, amma hər dəfə də başa düşürəm ki, bu tarixi hər il təkrarlamalıyıq. Çünki bizə ən vacib olan məqamlardır. Ən vacib. Minnətdaram sizə. Buyurun. Çox sağ olun.
Millet vəkili Fəzail Ağamalı ilə məhz 4 iyun 1993-cü ildə baş vermiş hadisə barəsində danışdıq və Fəzail bəyin danışdıqlarını həqiqətən də əzbər yadda saxlamaq lazımdır. Səbəb çox sadədir. Bu bizim çox yaxın tariximizdir və 100 il, 200 il, 500 il keçəcək deyə bilmərəm, amma fakt hər halda Azərbaycanın sözün əsl mənasında müstəqil olması üçün hansı addımlar və necə atılıb, bütün bunların hamısını bilməliyik ki, bundan sonra da bugün olduğumuz kimi daim müstəqil yaşaya bilək. Bu bizim tariximizdir. Tariximizi mütləq və mütləq, yenə deyirəm, mütləq beş barmağımız kimi bilməliyik. Salamat qalın. Əsas olun.